Azərbaycanla Türkiyə arasında olan qardaşlıq münasibətləri özünü konkret addımlarda göstərir və hər iki ölkə vətəndaşlarının sadəcə şəxsiyyət vəsiqəsi ilə gediş-gəlişinin reallaşması bunun növbəti sübutu olacaq. Millət vəkili Bəhruz Məmmədov CBC müsahibəsində belə deyib, bildirib ki, bu kimi məsələlərin texniki olaraq həlli müəyyən zaman tələb etsə də artıq qarşılıqlı razılıq əldə olunub. Dövlətlərimizin münasibətlərinin xüsusi statusu yalnız mənəvi bağlar səviyyəsində qalmamalıdır. Bu həmçinin konkret atılan addımlara münasibətdə özünü göstərməlidir. Bu atılacaq addımların da sırasında əlbəttə ki, vətəndaşların daha rahat gediş-gəlişi, eyni zamanda vətəndaşların mülki dövriyyənin daha sərbəst hərəkəti məsələləri öz əksini tapmalıdır və bu baxımdan mən hesab edirəm ki, Azərbaycan və Türkiyə münasibətdə vətəndaşların şəxsiyyət vəsiqəsi ilə gediş-gəlişi məqbuldur və dövlətlərin münasibətlərinin qarşılıqlı inkişafına şərait yaradacaq amildir. İki ölkə vətəndaşlarının yalnız şəxsiyyət vəsiqəsi ilə qarşılıqlı səfərləri turizm potensialının artmasına səbəb olacaq. Turizm agentliyinin rəhbəri Ruslan Quliyev deyir ki, bu hər iki ölkəyə aiddir. Xüsusən Türkiyədən Azərbaycana gələnlərin sayında artım gözlənilir. 80 milyon üzərində olan Türkiyədə Azərbaycan üçün çox maraqlı bir bazardır, turizm bazarıdır və əfsuslar olsun ki, biz bu imkanlardan hələ də tam istifadə edə bilməmişik və bundan sonraki etapda da biz düşünürük ki, yəni bir neçə ölkəni əhatə edə biləcək təhlükəsizlik dəhlizləri yaradıldıqdan sonra daha çox turizm gəlmələrinə səbəb olacaq və burada da mən əsasən Bakı-Tbilisi Qars dəmir yol xəttinin də turizmin inkişafına verəcəyi töhfə haqqında da danışıb və bunu qeyd etmək istərdim. Qeyd edək ki, Türkiyə ilə Azərbaycan arasında viza rejiminin tam ləğvi nəzərdə tutulub. Məsələ Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovun Türkiyəyə səfəri zamanı müzakirə olunub. Artıq işçi səviyyəsində təmaslar qurulub, texniki baxımdan sənədlərin razılaşdırılması aparılır. Bunlar həllini tapdıqdan sonra iki ölkə vətəndaşları yalnız yeni nəsil şəxsiyyət vəsiqəsi ilə qarşılıqlı səfər edə biləcək.